Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. İctimai televiziyanın efirindən xəbərlərin saat 18 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızıdır. Əvvəlcə anonslara nəzər salaq. Azad edilmiş ərazilərimizdə yerləşdirilən qoşunların təminatı fasiləsiz həyata keçirilir. Müdafiə Naziri. Uzun sürən işğaldan sonra azadlığına qovuşan Şuşa. Şəhərdəki Tarix Diyarşünaslıq Muzeyindən reportaj İTV Xəbərdə. Azərbaycan və İran Araz çayı üzərində iki su elektrik stansiyası inşa edəcək. İranın energetika naziri Reza Erdakanyan. Azərbaycanda son sutkada 4461 nəfər COVID-19-dan sağaldı, 2334 yeni yoluxma qeydə alındı, 46 nəfər vəfat etdi. Sabahdan etibarən axşama doğru şəhər ətrafı ərazilərdə sulu qar yağacağı gözlənilir. İndi isə təfərrüatıyla Müdafiə Nazirliyi işğaldan azad edilən Zəngilan rayonunun Vəliqulubəyli kəndindən video görüntülər paylaşıb. Azərbaycanın ayrılmaz hissəsi Şuşa şəhəri uzun sürən işğal həyatından sonra yenidən dirçəlir. Oradakı tarixi abidələrə böyük qayıdış başlayıb. Əməkdaşlarımız Şuşa Tarix Diyarşünaslıq Muzeyinə reportaj hazırlayıblar. İzləyək. Düşmənin əsarətində olan tək torpağımız deyildi. Milli mənəvi, tarixi dəyərlərimiz də illər idi ki, öz tarixindən belə bixəbər olan düşmən tərəfindən mənimsənilirdi. Amma indi o torpaqların da, qədim tarixi olan eksponatların da sahibləri geri qayıdıb. Onlar bizim eksponatları öz adlarına çıxıb, hətta üzərinə yazılar da yazırlar. Yəqin burada görsənir erməni hərfləri ilə. Yəni, onların Şuşada bu qədər qədim tarixləri yoxdur. Bax, bu əlimdə gördüyünüz küpə qədər qədim tarixləri yoxdur ki, üzərinə yalnız adlarını yazıb, hansısa erməni hərflərinə sözlər yazıb onu özünküləşdirə bilərdilər ki, buna imkan vermədi. Bu hələ özünküləşdirməyə çalışdıqlarının bir hissəsidir. Xofunun hündür olması, əlvan, şux qalaritli, çox nazik, incə, xüsusən də dəst xalı gəbə kimi iri ölçülü xalçaların toxunması ilə seçilən Şuşa xalçalarına demirik. Azərbaycanda olan 1500 növ boya bitkisinin əksəriyyəti Qarabağda olduğundan, burada toxunan xalçaların ipliklərinin boyanmasında onlardan istifadə edilib. Bu xalçanı ermənilər heç cür özünküləşdirə bilməz, çünki mən anamın, nənəmin evdə toxuduğu xalçalarda eyni çeşniləri, eyni gülləri, eyni naxışları bizim evdə də var bunlardan. Yəni bu Qarabağ xalçaçılığı, Kəlbəcər xalçaçılığı eynisidir. Yəni ki, bunu nə Ermənistanla, nə onların xalqı ilə, nə milləti ilə, nə də dövləti ilə əlaqəsi yoxdur. Bu sırf Qarabağ xalçası Azərbaycan türklərinin toxuduğu xalçalardır. Şanlı Azərbaycan ordusu Şuşaya daxil olanda artıq erməni hərbiçiləri şəhəri təcili tərk etmək məcburiyyətində qalıblar. Bu səbəbdən eksponatları uğurlamaq imkanı tapmayıblar. Beləliklə, əsirlikdən qurtulan Şuşa ilə yanaşı 30 ilə yaxın erməni əsirliyində qalan eksponatlarımız da artıq azaddır. Bu muzey əşyalarının öz adları ilə təqdim edirlər, nümayiş etdirilir. Hazırda biz gəlib yenidən bu məsələni araşdıranda və bu muzey əşyalarının hazırki vəziyyətini bizim məqsədimiz bunları bu saat sayını müəyyən eləmək, vəziyyətini müəyyən eləmək və onları aktlaşdırıb, təhvil təslim eləmək və gələcəkdə müvafiq tapşırıq oldu onları fondlara yerləşdirməkdir. Bu danılmaz bir faktdır ki, getdiyi hər bir torpağı viran qoyan, dağdan, heç bir tarixi abidəyə hörmət etməyən vəhşi bir millət bu cür əsərləri yarada bilməz. Əsrlərdən gələn bizim tariximiz isə göz qabağındadır. Qədimliyi, həqiqiliyi, şəffaflığı ilə indi sadəcə igid ordumuzun sayəsində özümüzə qayıdanlara, tariximizə qovuşma və onu göz bəbəyi kimi qoruma vaxtıdır. Arazxan, Ceyhun Səbahəddinoğlu, İlham Abbasov, İTV Xəbər, Şuşa. Dövlət Təhlükəsizliyi Xidmətinin Şuşa rayon idarəsinin yeni inzibati binasının təntənəli açılışı olub. Tədbirdə Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi general-polkovnik Əli Nağıyev, xidmətin kollegiya üzvləri, Şuşa rayon idarəsinin əməkdaşları, digər hüquq mühafizə orqanlarının və ərazi üzrə qarnizonun yüksək rütbəli zabitləri iştirak ediblər. Əvvəlcə binanın qarşısında dövlət bayrağı qaldırılıb, dövlət himni səsləndirilib. Sonra tədbir iştirakçıları foyədə ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri qoyublar. Həmçinin Ulu Öndərin və Ali Başkomandan Prezident İlham Əliyevin dövlətçilik fəaliyyətini, Azərbaycan təhlükəsizlik orqanlarının tarixini əks etdirən fotostendlərə baxıblar.
Müşavirədə çıxış edən General Polkovnik Əli Nağıyev bildirib ki, Ulu Öndər Heydər Əliyevin siyasi xəttinin layiqli davamçısı, Prezident İlham Əliyevin müdrik rəhbərliyi ilə müstəqil Azərbaycan bütün sahələrdə inkişaf edir. Bunun parlaq nümunəsi kimi 44 günlük vətən müharibəsində Ali Başkomandanın müzəffər sərkərdəliyi altında xalqın və dövlətin sarsılmaz birliyi nəticəsində rəşadətli ordumuz torpaqlarımızı düşmən işğalından azad edib. Azərbaycan çoxəsrlik tarixinin və hərbi uğurlarının yeni şanslı və şərəfli səhifələrini yazıb. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi əməkdaşların məsuliyyətli, eyni zamanda böyük etimad olaraq Şuşa şəhərində öz xidmətlərini daha səmərəli və peşəkar təşkil etmələri üçün yaradılan yüksək şəraitə və təchizata görə Ali Başkomandan İlham Əliyevə minnətdarlığını bildirib. Daha sonra Şuşa qarnizonunda xidmət edən hərbi qulluqçularla görüş keçirilib. Tədbir iştirakçıları məşhur Cıdır düzündə 30 ildən sonra ilk dəfə təşkil olunmuş konsert proqramına tamaşa ediblər. Son dövrlər sosial şəbəkələrdə əsgərlərimizlə sosial məişət şəraitinin təminatı ilə bağlı müxtəlif fikirlər, videolar yayılır. Bu kimi məlumatların iddia olunduğu ərazilər işğaldan yeni azad edilib və həmin ərazilərdə bütün infrastruktur düşmən tərəfindən uzun illər ərzində tamamilə məhv edilib. Ona görə də bu ərazilərdə işin təşkili ilə bağlı obyektiv çətinliklər var. Azərbaycanın Müdafiə Naziri bu kimi məsələlərə aydınlıq gətirib, sujet izləyək. Hərbi hissələrə, mövqe və postlara yeni yollar çəkilir. Elektrik, su və qaz xətləri quraşdırılır. Şəxsiyyətin yaşayışı və xidməti üçün zəruri məişət şəraiti yaradılır. Hərbi qulluqçular ərzaq və əşya təminatı normalarına uyğun bütün təminat növləri ilə fasiləsiz təmin olunur. Çoruş şəraitində yerləşən bölmələrə əlavə çadırlar, sobalar və digər zəruri avadanlıqlar çatdırılır. Müxtəlif istiqamətlərdə səyyar mobil hamam camaşırxana xidmətləri təşkil olunur. Hərbi qulluqçular isti geyim formaları, yataq dəstləri, keyfiyyətli ərzaqla təmin edilir. Dağlıq ərazidəki hərbi hissələrin şəxsi heyətinə normalara uyğun olaraq yüksək kalorili əlavə ərzaq payı verilir. Ambarlarda kifayət qədər ehtiyatlar da mövcuddur. Azərbaycan 1-ci vitse-prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə azad olunmuş ərazilərdə yerləşən hərbi hissələrə xeyli sadə ərzaq məhsullarının çatdırılması bu gündə təmin edilir. Bununla belə, son günlər ərzində sosial şəbəkələrdə Azərbaycan ordusunun nüfuzuna xələl gətirən və vətən müharibəsində əldə etdiyimiz zəfərə kölgə salan video kadrlar yayılır. Bildirmək istəyirəm ki, hərbi qulluqçuların tütün məmulatı ilə təmin edilməsi nəzərdə tutulmayıb. Bununla belə, dövlət tərəfindən olunan yardımlar arasında müxtəlif növ siqaretlər də çatdırılır ki, bu da tütün məmulatından istifadə edən hərbi qulluqçularımıza fərdi qaydada çatdırılır. Kompleks yoxlamalar nəticəsində ümumilikdə təminat məsələlərində sistemli problemlər aşkar edilməyib. Bununla belə, bəzi cüzi nöqsanlar müəyyən edilib və aşkar olunan bu çatışmazlıqlar dərhal aradan qaldırılıb. Vəzifələrinin icrasına səhləngər yanaşan, nöqsanlara yol verən bəzi vəzifəli şəxslər cəzalandırılıb və onlar barəsində müvafiq tədbirlər görülüb. Səfərbərliklə hərbi xidmətə çağrılan bəzi hərbi qulluqçular müraciət edərək onların nə vaxt təxris olunacaqları və geriyə qayıdacaqları barədə narahatlıqlarını çatdırırlar. Bildirmək istəyirəm ki, Müdafiə Nazirliyi bu məsələ ilə əlaqədar lazımi sənədləri hazırlayıb və müvafiq qaydada aidiyyəti quruma göndərilib. Yaxın vaxtlarda bu kateqoriyalı hərbi qulluqçuların mərhələli qaydada ehtiyata buraxılması gözlənilir. Müdafiə Nazirliyi hərbi qulluqçuların valideynləri və yaxınlarına müraciət edərək bildirir ki, onları narahat edən məsələlərlə bağlı müraciətlərini sosial şəbəkələr vasitəsilə deyil, daha operativ həll olunması üçün Nazirliyin sutkə ərzində fasiləsiz fəaliyyət göstərən 012-912-012-538-61-31, 012-404-76-34 telefon nömrələri vasitəsilə bildirsinlər. Elvin Əliyev, Rəhim Neymətzadə, İTV Xəbər. Bizim igid əsgərlərimizlə görüş zamanı onların simalarındakı təbəssüm və fəxarəti sezməmək mümkün deyil. Çünki onlar qalib ordunun əsgərləridir. Xalqın orduya dəstəyi isə ruh yüksəkliyinin daha da yüksəlməsinə səbəb olur. Əməkdaşlarımız Qubadlı istiqamətində yerləşən hərbi hissədən reportaj hazırlayıblar. Həmrəlik günü ərəfəsində əsgərlərimizə baş çəkən qruplar 3 istiqamətdə hərəkət edirlər. Birinci istiqamət Cəbrayıl istiqamətində bir qrup ayrıldı və ikinci qrup Zəngilan istiqamətində hərəkət edəcək. Biz isə Qubadlıya gedən qrupla birlikdə həmrəylik gün ərəfəsində əsgərlərimizə baş çəkəcəyik. O əsgərlər ki, 23 ildən sonra gəldiyimiz bu yerlərin azad edilməsinin əsas səbəbkarlarıdır.
Qürur və mənsub olduqları orduyla duyduqları fəxrisi aydın görsənir baxışlarından. Füzuli rayonunda girdik döyüşə, Cəbrayildə döyüşdə olduq, Qubatlıda döyüşdə olduq. Allaha şükür ki, yəni gəldik bura qədər, yəni torpaqlarımızı azad elədik. Mənim 26 yaşım var. Mən ilk dəfə idi ki, ömrümdə dədə-baba yurduma ayağı bastım. Və bununla fəxr edirəm, sevinç hissi duyuram. Düşmənlə ürəklə döyüşdü və nəticədə qələbə qazandıq. Hal-hazırda da müdafiədəyik. Yəni heç bir problem yoxdur, hər şey qaydasındadır. Ermənistan ordusunun Cəbrayil, Füzuli, Zəngilan, Qubatlı, Hadrut və Laçın istiqamətində yerləşən bölmələrini darmadağın edən igidlərdir onlar. Milli mənsubiyyətindən, dinindən, yaşadığı yerdən asılı olmayaraq Azərbaycan adına birləşib bu güclü qəhrəmanlarımız. Mən qardaş kimi qəbul ediblər, fəxr edirəm ki, mən Azərbaycan ordusunda xidmət edirəm. Qarabağ Azərbaycanındır. Eşq olsun. Dünya Azərbaycanlılarını bu şərəfli və tarixi qələbə münasibəti ilə təbrik edirəm. Qarabağ Azərbaycandır və bu qələbədə rol olan şəhidlərimizin ailələrinə başsağlığı verirəm. Bu ərazidə Ermənistan ordusunun bir vaxtlar hərbi hissəsi yerləşirdi və gördüyünüz kimi artıq burada həm yaşayış evləri, həm hərbi hissə qərargahı tikilmişdi. Bura isə durduğumuz yer isə Ermənistan ordusunun alayının, burada yerləşən alayının sıra meydançası idi. Gördüyünüz kimi bura düşən mərmilərin izlərindən bilinir ki, bu ərazini qəhrəman Azərbaycan ordusu döyüşərək azad elədi. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev Fondu və Bravo Supermarketlər Şəbəkəsinin həyata keçirdiyi dəstək aksiyasının iştirakçıları bu bölməyə də baş çəkiblər. Azad edilmiş ərazilərimizdə hərbi xidməti davam etdirən əskər və zabit heyəti üçün onların istəkləri nəzərə alınmaqla müxtəlif qida məhsulları, fərdi qulluq və gigiyenik vasitələrdən ibarət bağlamaları çatdırıblar. Yardım göndərənlər çox sağ olsun, ürəyi bizlə olanların hamısına minnətdarlığımı bildirirəm. Azərbaycan ordusunda xidmət edirik. Nənə rəsulə ehtiyac var ki, inşallah sağ-salamat hamı çıxıb gedəcək evinə. Görüşüb söhbət etdiyimiz hərbi qulluqçularda yüksək əhval-ruhiyyənin, məğrurluğun şahidi olduq. Ordunun öz təminatı özünə yetər, lakin xalqımız bununla da əskərə öz verdiyi dəstəyi bir daha nümayiş elətdirir. Və bu dəstək əbədi olacaq. Şöhrət Eyvazov, Vüsal Quliyev, TV Xəbər, Qubatlı. İndi isə 44 günlük tarixi səlnamənin, qəhrəmanlıq dastanının daha bir igidi Qazi Arif Hacıyevi tanıyacaq. Deyirlər, Arifə bir işarə bəsdi. Elə Arif Hacıyev də bu işarəni illərdir ki, gözləyirdi. Həmin an gəlib yetişdi, müharibə zamanı. Əslən, Füzuli rayonundan olan qazimiz Arif Hacıyev elə Füzuli uğrunda gedən döyüşlərdə də iştirak edir. Hər zaman öz torpaqlarımızı özüm qaytaracam deyib, ən ağır döyüşlərə qatılır. Qazanılan qələbəmizdə Arifin də payı az deyir. Deyir, ən böyük arzum müharibədə iştirak etmək idi. Arif Cəbrayil uğrunda gedən döyüşlərdə yaralanır. Qəlpə yaraları alan Arif sağ gözünü itirir. Qolumdan ciddi xəsarət almışdım. Bəzi qəlpə yaraları var idi. Əsasda sağ gözüm görmə qabiliyyətini itirib, göz boyunca qişəsi dağılıb. O da indi müəyyən əməliyyatlardan sonra gözlənilir ki, bəlkə sağlamlığıma geri qayıdım. Şəhid də versək, yaralı da versək, bu gün də tökülən qanların, verilən o əziyyətlərin hamısının nəticəsi oldu. Və çoxdan da biz gözlədiyimiz hər bir insanın, belə deyək də, birinci vətən müharibə, 92-93-cü illərdə hər bir insanın qəlbində Qarabağlı bir yara var idi. Neçə-neçə şəhid valideynlərin qəlbi yaralı idi. Amma şükür olsun ki, onların elə bir bu döyüşlərdən sonra qəlblərinə aramlıq yarandı, aramlıq çöktü. Arifin atası Şirvan Hacıyev oğulları ilə fəxr edir. Deyir ki, nəhayət ki, 30 ilə yaxın düşmən tapdağı altında olan torpaqlarımızın azad olunmasında iki oğlumun az da olsa payı var. Döyüşlər gedən zaman hər bir valideyn kimi bütün Azərbaycan xalqı da o cümlədən yəni həyəcanda idi. Yəni bu döyüşlərin bilirdik ki, onsuz da yəni çünki biz haqq yolunda idik, Allah yolunda idik. Yəni bunun sonucu ancaq bilinirdi ki, biz zəfər çalacağıq. Çünki erməni faşizmi üzərində qələbə çalmalıyıq. 30 il həsrətində olan torpaqlarımıza qovuşmanın yəni 30 ildə səbr edilən yəni bugünkü gündə onun nəticəsini görürük.
Tarixi yaradan da, yaşadan da xalqın özüdür. Bu, xalqın qazisidir, şəhididir, zabitidir. Ömrünü vətənlə yaşayanlardır. Tək vətən sağ olsun deyib döyüşə gedənlərdir. Ölümün gözünə dik baxanlardır onlar. Qazilərimiz var ayaqlarını itirən. Heç o torpaqlara ayaq basa bilməyəcək. Qazilərimiz var gözlərini itirən. Torpaqlarımızı görə bilməyəcək. Qazilərimiz var əllərini itirən. Sevdiklərini bir də qucaqlaya bilməyəcək. Ancaq onları birləşdirən bir amal var. Torpaq, vətən eşqi. Hürü Əliyeva, Orxan Qurbanov, İTV Xəbər. Azərbaycan və İran Araz çayı üzərində iki su elektrik stansiyası inşa edəcək. İki ölkə arasında yekun razılıq barədə İranın energetika naziri Reza Erdakanyan məlumat verib. Nazir bildirib ki, həmin stansiyaların elektroenerji potensialı 280 megawatt saat təşkil edəcək. İran və Azərbaycan Xudafərin və Qız Qalası su elektrik stansiyasının inşası və istismarı barədə razılığı hələ 4 il əvvəl imzalayıb. Davam edirik. Azərbaycanda koronavirus infeksiyasına 2334 yeni yoluxma faktı qeyd alınıb, 4461 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz ünləri müsbət çıxan 46 nəfər vəfat edib. Və sonda sabah Bakı ətrafı ərazilərdə sulu qar yağacağı gözlənilir. Tibbi meteoroloji proqnoza görə Abşeron yarımadasında arabir güclənən xəzri küləyi fonunda yağıntılı hava şəraiti gözlənilir ki, bu da meteorasas insanlarda narahatlıq hissi yarada bilər. Dekabr ayının 24-ü axşamdan 25-i səhərədək şəhər ətrafı ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Şimal qərb küləyinin yarımadanın bəzi yerlərində arabir güclənəcəyi gözlənilir. Rayonlarda dekabr ayının 25-i səhərədək hava şəraitinin qeyri-sabit keçəcəyi, arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Eyni zamanda qərb küləyinin ayrı-ayrı yerlərdə arabir güclənəcəyi gözlənilir. Və dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Hörmətli tamaşaçılar, bu saatda bu qədər. Xəbərlərin növbəti buraxılışı saat 21-də həmkarım Nərmin Salmanovanın təqdimatında olacaq. Qaçırmayın hələlik.